əzəmətli Allah tünt danışanda da sevgidən danışır. Bəzən lazımdır tünt danışsın, bəzən lazımdır sərt danışsın. Atanın dilinə, atanın övladına qarşı dilinə, başqası da gəlsin, həmin dildə danışsın, deyərlər, sən getişinlə məşğul, atam da özüm bilərəm. Biz hərdən elə bir Quran ayəsinin üslubunda hər şey deməli. Quranda yüz cür üslub var. Quran mehriban bir Allahın bəndələrinə aşıq olan Allahın kitabıdır. Onun necə deyim, qışqırığı da, göz ağartması da şirindir. Ancaq o sənin xoşbəxtliyin üçün vurnuxur, çalışır, vuruşur. Onun sərt görünən ayələri də hamısı hər yollara əl atır ki, səni xoşbəxt eləsin. Sən də gəlib Allahlıq eləmək istəyirsən, o tonda danışırsan cəmaatla. Quranda bəs deyir, sən Quran, dediyim kimi də Quran Allah'ın kitabı.